Həm hörmətli və dəyərliz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Abşonova oynama sazı qəsəbəsində çox keyfiyyətlə inşa olunmuş, şəxsi tikili bir əla həyət evin təqdim edirəm. Dəyərliz izləyicilə məqet etmək istəyirəm ki, gördüyünüz kimi bu formada gözəl xarici görünüşü var. Alt səsi, qarajlıdır. Mərtəbələr arası monolit betonla əvəz olunmuş, geniş ölçülü və yüksək keyfiyyətlə inşa olunmuş əla həyət evi halısı da sizə təqdim edirəm. Dəyərliz izləyicilərim gördüyünüz kimi 6 səsi bax bu formadadır. Yəni evdə yetərincə və normadan da artıq şəkildə beton işlənilir və gözünüzün şahidi olursunuz. Beton kəmər və evin ortası ümumilikdə ümumi, ümumi manayt betondur. Yəni aşağı hissəni evin sahibi bu formada, yəni açıq şəkildə saxlayıb istəyə görə yəni aşağı hissəni ümumilikdə Yəni ev kimi istifadə etməyə olar və bunu da bildirim ki, evin tikilişi zamanı çox keyfiyyətli materiallardan istifadə olunmuşdur. Hal Hazırda evdə qalıb çöl fasad boyası, amma yəni bu da qısa müddət ərzində tam hazır şəkildə gətirilib veriləcək. Bax bu formada gözəl görünüşüdür. Daxil evinin içərisi də daha yaxından təqdim edəcəm. Bilirim ki, dəyərlə izləyəcəyimiz hal-hazırda çöl fasad boyasının rəngi qalıb. Ümumilikdə 3 otaqdan ibarətdir. Deməli, gördüyünüz kimi bax giriş hissəsidir. Belə bir koridor hissəsidir. Döşəməsi laminatdır. İkinci möbədə bu gözəl evin qonaq otağını sizə göstərəcəm. Bax formada belə bir işıqlı, gözəl qonaq otağı var və bildirim ki, mərtəbələr arası bax gördüyünüz bu hissə hamısı monolit betondur. Yəni monolit betonla alt qarajlı həyət evidir. Məyə baxın burda belə bir mətbəxidir. Mətbəxinin ölçüsü çox genişdir. Və sizlərə digər otaqları növbəti olaraq göstərəcəm. Burda yenə də iki yataq otağı mövcuddur. Deməli, baxın burda belə bir yataq otağıdır. Gördüyünüz kimi döşəməsi laminatdır. Burda digər yataq otağıdır. Dəyəldəcəm. Dəviz, Bütün pəncərlərin qarşısı açıqdır. Gördüyünüz baxdı gözəl şahsı tikili əyəli həyət evi 65 min manata satışa çıxarılıb və real alıcılarla qiymətdə endirim olunacaq. O gördüyünüz kimi bu formada gözəl, geniş ölçülərə sahib olan sanitar qovşağı var. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.